Qamil ağlıyız, qamil. Sinskaya qıza, ne gəlir basın? Ben iyi. Şu bin halk yazar hakim Zal Şəfəq dağılır. Yadın çıxır o dövlət. Köşe hakimimiz. Təfələr Şəmzə Respublikadın kənarında yüksək səhiyyə təmsil edir. Səhiyyə çıxır o dövlət. Çıxsın da, mən onu çıxır o dövlət. Bu da mənim Asteli studiyamda. Altyazı M.K.